Sabahdan Balaxanı qəsəbəsində sahibsiz itlər üçün sığınacaq mərkəzində yenidən qurma işləri aparılacaq. Heydər Əliyev fondunun dəstəyi ilə tikilən yeni mərkəzin fəaliyyəti haqqında məlumat verən fondun layihə koordinatoru Sabiq Abdullayev bildirib ki, yeni mərkəz beynəlxalq norma və tələblərə cavab verəcək. Sahibsiz itlər mərkəzin əməkdaşları tərəfindən humanist yollarla tutulacaqlar. Yeni mərkəz fəaliyyətə başladığından sonra şəhər müvafiq olaraq bir neçə ərazilərə bölünəcək və daimə mərkəzin işçiləri tərəfindən monitorinqlar aparılacaq və bu monitorinqlar əsasında itlər şəhərin ərazilərindən yığılacaq. İtlərin yığılması üsulları müxtəlifdir və bu sahədə də müvafiq beynəlxalq təcrübə uyğun olaraq avadanlıqlar var. Ondan başqa pnevmatik üsullar tüfənglərdən istifadə olunacaq bəzi hallarda ki, bunlar itləri yatızdırılmaq üçün və digər xüsusi ayrılmış avtomobillərdə həmin itlər gətiriləcək həmin mərkəzə. Mərkəzdə birinci növbədə itlər baytar müayinəsindən keçəcək və baytar müayinəsindən keçəndən sonra müəyyən olunacaq ki, əgər bu it, bu heyvanın, bu itin tutaq ki, hər hansı bir xəstəliyi yoxdursa, hər hansısa bir bu it aqressiv deyilsə və sosial nöqteyi nəzərindən insanlara təhlükə yaratmırsa, müvafiq olaraq həmin itlər sterilizasiyadan keçiriləcək və sterilizasiyadan sonra bir neçə gün ərzində həmin itlər həmin mərkəzin ərazisində reabilitasiya olunacaq. İtlərə müvafiq çiplər vurulacaq, o çiplər elektron məlumat bazasına daxil olunacaq, hər çip nömrələnmiş olacaq və hər çipdə vurulan it haqqında məlumat olunacaq və ondan sonra həmin itlər götürülən əraziyə buraxılacaq. Mərkəzdə sahibsiz itlər üçün təcili yardım fəaliyyət göstərəcək, həmçinin küçük itlərinin aşkar edilməsi üçün qaynar xətti aktiv olacaq. Baytar müayinəsi zamanı müəyyən olunacaq ki, həmin itlərin hər hansı bir həyata, tutaq ki, gələcək həyatına uyğun olmayan bir xəstəliyi var, yaxud da onlar aqressivdir. Müasir üsullardan istifadə olunaraq, humanist prinsipləri istifadə olunaraq, evtanaziya üsulu ilə yatızdırılacaq. Departamentin həmin o sahənin, həmin o ərazinin fəaliyyətinə yeni işçilər cəlb olunacaq, işçilər müvafiq olaraq təlimləndiriləcək, yeni avadanlıqlar alınacaq, həm baytarlıq məqsədi daşıyan avadanlıqlar, həm tibbi avadanlıqlar, həm yeni valerlər qurulacaq və digər infrastruktur tam beynəlxalq təcrübə uyğun olaraq qurulacaq. Səyyar baytar xidmətin təşkili ilə bağlı qruplar yaradılacaq, briqadalar yaradılacaq, onlar müvafiq avadanlıqla və avtomobil vasitələri ilə təchiz olunacaqlar. Yeni mərkəzdə sahibsiz itləri himayəyə götürmək də mümkün olacaq. Hələ ki, Bakıda həyata keçiriləcək bu layihənin gələcəkdə regionları da əhatə etməsi nəzərdə tutulur. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.